Azərbaycandır. Bakı vaxtı ilə saat 20-dir. Azərbaycan televiziyasının efirində ASTV xəbəri izləyirsiniz. Xəbərlərin 20 buraxılışını Mümtaz Xəlilzadə təqdim edir. Axşamınız xeyir olsun, hörmətli tamaşaçılar. ATV Xəbərin əsas buraxılışı ləğvimizi xoş gördük. Ölkə və dünya gündəminin ən əhəmiyyətli hadisələri əvvəlcə anonslarımızdadır. Dövlət başçısı İlham Əliyev Rumuniya parlamentinin nümayəndə heyətini qəbul etdi. Xarici İşlər Nazirliyindən məlumat. Azərbaycan Ermənistana qarşı dövlətlərarası arbitraj prosesini başlatdı. Kompensasiya tələb olundu. İşğaldan azad edilən ərazilərin daha 384 hektarı minalardan təmizləndi. Qarabağda faydalı qazıntı yataqlarının qanunsuz istismarının dayandırılması məqsədinə keçirilən etiraz aksiyasının 78-ci günüdür. Şuşadan bağlantımız olacaq. Azərbaycan beynəlxalq enerji layihələrini genişləndirir. Qarabağın həm su elektrik stansiyaları, həm alternativ enerjisi, həm də digər enerji mənbələrinə inteqrasiya olunacaq. Layihənin hazırda hansı mərhələ süzür işlər görülür? Cəbrayıl enerji qovşağında da işlər başa çatmaqdadır və may ayında işlərin yekunlaşdırılması nəzərdə tutulub. Cəbrayıl enerji qovşağının böyük miqyaslı energetik və strateji əhəmiyyətindən reportajımız var. İran məktəblərində zəhərlənmə halları günbəgün artır. Hadisələrin səbəbkarı kimlərdir? Daha çox qızların zəhərlənməsi hansı məqamlara xüsusi diqqət çəkir? Qardaş ölkədə növbəti zəlzələ şoku. 22 bina yerlə bir oldu. Hadisədə həyatını itirən və yaralananlar var. Abi hızlı 6 kişi. Yeraltı təkanların hələ də davam etdiyi bölgələrdə son vəziyyət nə yerdədir? Ukrayna ərazisi dron hücumlarına məruz qaldı. Cəbhədə son vəziyyət nə yerdədir? Kiyevdən birbaşa bağlantımız olacaq. Müəllimlərin maaşları artırılır. Sertifikasiyadan bütün müəllimlər keçdikdən sonra orta əmək haqqı 790 manatdan 910 manata qədər artacaq. Elm və Təhsil Naziri daha hansı məqamlara aydınlıq gətirdi? Vətəndaş dəniz kənarı sahəni daş hasarla bağlayaraq dənizə girişin qarşısını kəsdi. Xəbərdarlıq olunmuşdu, ancaq məhəl qoyulmamışdı. Faktla bağlı hansı addım atıldı? Hazırda isə vəziyyət dəyişir. Zəbt olunmuş ərazilər dağıdılır, dəniz kənarı ərazi yalnız vətəndaşların üzünə açılır. Özür məşğulluq proqramının fəaliyyət sahələri genişləndirilir. 35 yaşadək 20 nəfərə səyyar kofe xidməti göstərmək üçün lazım avadanlıqlar təqdim olundu. İndi isə ətraflı təqdim edirik. Prezident İlham Əliyev bugün Rumuniya Parlamentinin Deputatlar Palatasının sədri EO Marçel Çolakunun rəhbərliyi etdiyi nümayəndə heyətini qəbul edib. Dövlətimizin başçısı ölkələrimiz arasında təmasların müntəzəm xarakter daşımasından məmnunluğunu bildirərək, iki ölkənin dövlət başçılarının qarşılıqlı səfərlərinin bu istiqamətdə atılmış önəmli addım olduğunu qeyd etdi və Rumuniya Parlamentinin Deputatlar Palatasının sədrinin ölkəmizə geniş heyətlə səfər etməsini də əlaqələrimizin yüksək səviyyədə olmasının göstəricisi kimi dəyərləndirdi. İkitərəfli gündəliyin genişləndiyini qeyd edən Prezident İlham Əliyev münasibətlərimizin mahiyyətinin keyfiyyətcə müsbətə doğru dəyişdiyini dedi. Dövlətimizin başçısı bunun yaxşı nümunə kimi enerji sahəsində əməkdaşlığın dərinləşdiyini, o cümlədən Azərbaycan qazının artıq Rumuniya bazarına çatdırıldığını vurguladı və yaşıl enerji ilə bağlı layihənin həyata keçirilməsindən sonra bu istiqamətdə daha böyük işlərin görüləcəyinə ümidvar olduğunu bildirdi.
Ölkələrimiz arasında münasibətlərin digər istiqamətlərdə də inkişaf etdirilməsi üçün yaxşı potensialın mövcud olduğunu deyən Azərbaycan Prezidenti İon Marçel Çolakonun ölkəmizi səfərinin parlamentlərarası əməkdaşlığın möhkəmlənməsinə töhfə verəcəyinə əminliyini ifadə etdi. Rəhbərlik etdiyi nümayəndə heyətinə öz həmkarları ilə bərabər hökumət nümayəndələrinin də daxil olduğunu bildirən Rumıniya Parlamentinin Deputatlar Palatasının sədri Azərbaycanda keçirəcəyi görüşlər zamanı əlaqələrin genişləndirilməsi, o cümlədən beynəlxalq təşkilatlarda əməkdaşlığın möhkəmlənməsi məsələsinin də müzakirə ediləcəyini bildirdi. İon Marçel Çolako Azərbaycan və Rumıniya prezidentlərinin qarşılıqlı səfərlərinin münasibətlərimizin inkişafında xüsusi önəmini qeyd edərək, strateji tərəfdaşlıq əlaqələrimizin daha da genişlənəcəyinə əminliyini ifadə etdi. Qonaq qeyd etdi ki, Azərbaycan Cənubi Qafqazda sabitliyin təmin olunmasında mühüm rola malikdir və Avropa İttifaqının strateji tərəfdaşıdır. Görüşdə Azərbaycan, Gürcüstan, Macaristan və Rumıniya arasında imzalanmış 4 tərəfli anlaşma memorandumunun və bu çərçivədə Azərbaycanın bərpa olunan enerji potensialı əsasında Qara dənizin dibi ilə elektrik xəttinin çəkilməsi layihəsinin əhəmiyyəti vurğulandı. Həmçinin Rumıniyanın Azərbaycanın Avropa İttifaqı və NATO kimi təşkilatlarla əməkdaşlığının inkişafına verdiyi dəstək yüksək qiymətləndirildi. Prezident İlham Əliyevlə Rusiya Federasiyasının Xarici İşlər Naziri Sergey Lavrovun görüşü başlayıb. Bu barədə geniş reportaja bugünkü proqramımızda baxa bilərsiniz. Rumıniya Parlamentinin Deputatlar Palatasının sədri İon Marçel Çolakonun rəhbərliyi etdiyi nümayəndə heyəti Fəxri Xiyabanda ümummilli lider Heydər Əliyevin məzarını ziyarət edib. Görkəmli oftalmoloq alim, akademik Zərifə Əliyevanın da xatirəsi anılıb. Sonra Şəhidlər Xiyabanı ziyarət edilib, əbədi məşəl abidəsinin önünə əkilik qoyulub. Xarici İşlər Nazirliyindən məlumat. Azərbaycan Ermənistana qarşı dövlətlərarası arbitraj prosesini başlatdı. Kompensasiya tələb olundu. Bir zamanlar beynəlxalq təşkilatlara hansısa uzun-uzadı prosedurlardan sonra böyük çətinliklərlə üzv qəbul olunan Azərbaycan indi özü həmin qurumlara uğurla sədrlik edir. Dövlətimizin beynəlxalq aləmdə qazandığı bu uğurun arxasında dayanan başlıca prinsip ədalət. Həmin beynəlxalq təsisatlardan olan qoşulmama hərəkatını Azərbaycanın uğurlu sədrliyindən əməkdaşımız Südabə Cahangirli danışacaq. Birləşmiş Millətlər Təşkilatından sonra ikinci ən böyük beynəlxalq təsisat olan qoşulmama hərəkatına Azərbaycan 2011-ci ildə qoşulub. Fəaliyyətinin ilk günlərindən ölkəmiz həmrəylik, qarşılıqlı dəstək və Bandung prinsiplərinin təşviqinə mühüm töhfələr verərək beynəlxalq hüququn norma və prinsiplərini qətiyyətlə müdafiə etdi. Qısa zamanda üzv ölkələrin yüksək etimad və nüfuzunu qazandı. İkili yanaşmalara yol verməyən, məhz ədalətli mövqeyi, mühüm təşəbbüsləri və qlobal çağırışlara adekvat fəaliyyəti ilə seçilən Azərbaycanın 2016-cı ildə hərəkata sədrliyi 120 ölkə tərəfindən yekdilliklə dəstəkləndi. Azərbaycan qoşulmama hərəkatında sədrliyi zamanı öz prioritetlərini və fəaliyyətini tarixi Bandung prinsipləri üzərində quracaq. Bütün ölkələrin suverenliyinə, ərazi bütövlüyünə hörmət, dövlətlərin daxili işlərinə qarışmama, qarşılıqlı maraqların qorunması və əməkdaşlığın təşviqi kimi prinsipləri ehtiva edən Bandung prinsipləri Azərbaycanın xarici siyasətinin təməl prinsipləri ilə üst-üstə düşür. 2019-cu il oktyabrın 25-də Bakıda qoşulmama hərəkatına üzv ölkələrin dövlət və hökumət başçılarının 18-ci zirvə görüşünü müvəffəqiyyətlə təşkil edən Azərbaycan 2022-ci ilədək təsisata sədrliyi üzərinə götürdü. Amma bu müddət bitməmiş, 120 dövlət Azərbaycanın sədri fəaliyyətinin uzadılması üçün yenidən yekdil qərar qəbul etdi. President of the Republic of Azerbaijan, Mr. İlham Əliyev. Azərbaycanın qoşulmama hərəkatının sədri qismində irəli sürdüyü təşəbbüslər həmrəyliyi və qarşılıqlı dəstəyi möhkəmləndirməyə, təsisatımızın institusional inkişafına və bəlkə də müəyyən mərhələdə onu təşkilata çevrilməsinə yönəlib.
Nəzərə alınmalıdır ki, Azərbaycanın qoşulmama hərəkatında sədrliyi dünyanın COVID-19'la mübarizə apardığı dönəmlə üst-üstə düşdü. 2020-ci ilin mayında ölkəmizin təşəbbüsü ilə hərəkatın onlayn zirvə toplantısında səylər bu istiqamətdə səfərbər edildi. Həmin ilin dekabrında COVID-19'la mübarizəyə həsr edilmiş BMT Baş Assambleyasının xüsusi sessiyasının çağrılması təşəbbüsü irəli sürüldü. Koronavirusla bağlı 80-dən çox ölkəyə maliyyə və humanitar yardım göstərən Azərbaycan həm də peyvəndlə təminatda ədalətlilik prinsipinin qorunmasına çağrış etdi. Hətta bəzi inkişaf etmiş qərb ölkələri vaksinləri lazım olduğundan 5 dəfə, 10 dəfə çox əldə edirdilər. Amma resursları olmayan ölkələr əziyyət çəkməyə məcbur idi. Beləliklə, Azərbaycan bu məsələdə bir daha peyvənd millətçiliyinə, peyvəndlərin ədalətsiz paylanılmasına qarşı öz səsini ucaltdı və bu da qoşulmama hərəkatının da bizim mövqeyimizə dəstəyini gücləndirdi. Azərbaycanın hərəkata sədrliyində baş verən mühüm tarixi hadisələrdən biri Bakıda qoşulmama hərəkatının parlament və gənclər şəbəkəsinin yaradılması oldu. Həmrəylik və qarşılıqlı dəstəyin gücləndirilməsi istiqamətində əlavə addım olan Azərbaycanın bu təşəbbüsləri dövlətlər tərəfindən alqışlandı. Təbii ki, ölkəmizin hərəkata verdiği bu qədər mühüm töhfəni üz dövlətlər də 44 günlük vətən müharibəsində Azərbaycanın haqq işini dəstəkləməklə dəyərləndirdilər. Bəzi ölkələr bizim bu haqq işimizi BMT, onun Təhlükəsizlik Şurası səviyyəsinə çıxarmağa cəhd etdi. Lakin həmin vaxt Təhlükəsizlik Şurasının qeyri-daimi üzvü olan qoşulmama hərəkatında təmsil olunan dostlarımız anti-Azərbaycan mahiyyətli bəyanatı blokladılar. Azərbaycana qarşı ittihamı blokladılar və bununla da ermənipərəst qlobal qüvvələrin Azərbaycana qarşı hücumuna mane oldular. Qarşıda qoşulmama hərəkatının növbəti sammiti gözlənilir. Azərbaycan bu sammitə həmrəyliyin, birliyin daha da möhkəmləndirilməsi istiqamətində uğurlu sədrlik fəaliyyətinin əhatəli və dolğun hesabatı ilə gedir. Südabə Cahangirli, Ceyhun Vagifoğlu, ASTV Xəbər. Rumuniya Deputatlar Palatasının sədri Marce Çolakunun başçılığı etdiyi nümayəndə heyəti Milli Məclisdə də olub. Milli Məclisin sədri Sahibə Qafarova səfərin əməkdaşlığın inkişafına, dostluq münasibətlərinin daha da möhkəmlənməsinə tövbə verəcəyini bildirib. Görüşdə 44 günlük vətən müharibəsindən sonra regionda yaranmış yeni reallıqdan danışan sədir Azərbaycanın beynəlxalq hüququn 5 prinsip əsasında Ermənistanla sülh sazişinin imzalanmasını təklif etdiyini, lakin Ermənistanın destruktiv mövqe göstərdiyini diqqətə çatdırıb. Rumuniya Deputatlar Palatasının sədri Marce Çolaku ölkə arasında parlamentlər arası əlaqələrin inkişafında dostluq qruplarının rolundan danışıb. Qonaq Rumuniya ilə Azərbaycan arasında enerji sahəsində həyata keçirilən birgə layihələrin Avropanın enerji təhlükəsizliyinə verdiyi töhfəni xüsusi vurğulayıb. Bugün Azərbaycan Ermənistana qarşı dövlətlərarası arbitraj prosesini başladı. Məqsəd, suveren ərazilərimizdə Ermənistan tərəfindən enerji ehtiyatlarının 30 ilə yaxın bir dövr ərzində qeyri-qanun istismarı və qəsb edilməsinə cavab olaraq haqq ədaləti və Ermənistanın təzminat ödəməsini təmin etməkdir. Fevralın 27-sində Azərbaycan enerji xartiyası müqaviləsinə uyğun olaraq Ermənistana qarşı dövlətlərarası arbitraj prosesini başladıb. Xarici İşlər Nazirliyindən verilən məlumata görə Azərbaycan tərəfi Ermənistana təqdim edilmiş arbitraj bildirişində 1991-ci ildən 2020-ci ilə qədər Ermənistanın ərazilərimizin 30 ilə yaxın qanunsuz işğalı dövründə Azərbaycanın enerji resursları üzərində suveren hüquqlarını pozduğuna görə Ermənistandan təzminat və maliyyə kompensasiyası tələb edib. Belə ki, Ermənistan hərbi güc yolu ilə Qarabağ bölgəsindəki enerji resurslarından istifadədən Azərbaycanı məhrum etməklə, Azərbaycanın enerji ehtiyatlarını öz xeyrinə istismar etməklə, habelə Azərbaycanın öz milli enerji siyasətinə və ətraf mühitlə bağlı öhdəliklərinə uyğun olaraq enerji ehtiyatlarını daha da inkişaf etdirmək imkanından məhrum etməklə, enerji xartiyası müqaviləsinin çoxsaylı müddialarını və beynəlxalq hüququn fundamental prinsiplərini pozub. Belə ki, Azərbaycanın enerji xartiyası müqaviləsinə uyğun olaraq Ermənistana qarşı dövlətlərarası iddiasının əsasını Qarabağ bölgəsinin zəngin hidroenergetika ehtiyatlarının Ermənistan tərəfindən qanunsuz istismarı təşkil edir. Qarabağ bölgəsindəki Azərbaycanın daxili su ehtiyatlarının 25%-nin cəmlənməsi buranı su elektrik enerjisi istehsalı üçün optimal məkana çevirib. Ermənistanın qeyri-qanuni şəkildə istismar etdiyi hidroenergetika obyektlərinin ən böyüyü Tərtər çayının üzərində inşa edilmiş Sərsək su
anbarında yerleşen Tərtər su elektrik stansiyasıdır. Ermənistan Azərbaycanın suveren ərazilərinə hərbi təcavüzünün tərkib hissəsi kimi 1994-cü ildə Sərsəng su anbarını və Tərtər su elektrik stansiyasını ələ keçirib. Ermənistan həmçinin işğal zamanı Azərbaycanın suveren ərazisində ən azı 37 əlavə icazəsiz su elektrik qurğuları tikib. Tərtər su elektrik stansiyasının istehsal etdiyi elektrik enerjisi ilə yanaşı bu əlavə icazəsiz qurğuların hasilatı açıq şəkildə Ermənistana ixrac mənbəyi kimi müəyyən edilmişdi. Ermənistan Azərbaycana məxsus su elektrik enerjisi ehtiyatlarının qeyri-qanuni istismarını asanlaşdırmaq üçün keçmiş işğal olunmuş ərazilərdən Ermənistana elektrik enerjisinin paylanmasının vahid sistemini yaradıb. Gündəlik elektrik enerjisi istehsalının həcmini Ermənistan ərazisindən tənzimləyib və bölgənin mövcud qurğularını istismar etmək üçün enerji şirkətlərinə saxta lisensiyalar verib. İşğal zamanı Ermənistan eyni zamanda İravan istilik elektrik stansiyasında istifadə məqsədi ilə Azərbaycanın Tərtər rayonunun çardaqlı kömür mədənini qanunsuz istismar edib. Nəhayət, Ermənistan Azərbaycan ərazisində əlavə enerji infrastrukturu qurmaqla Azərbaycanın hidroenergetika və kömür ehtiyatlarının qeyri-qanuni istismarına şərait yaradıb. Məsələn, Ermənistan işğal olunmuş ərazilərlə Ermənistan arasında birbaşa həyat xətti kimi təsvir edilən və Ermənistanın təhlükəsizliyində əhəmiyyətli rol oynayacaq yeni kömür nəqliyyat magistralının tikintisini maliyyələşdirib. Ermənistan həmçinin Azərbaycanda Yevlaxı Naxçıvan ilə birləşdirən təbii qaz kəməri kimi mövcud enerji tranzit qurğularını sıradan çıxarıb. Beləliklə, işğal nəticəsində Naxçıvana qaz təchizatı kəsilib. Bu arbitraj işinin məqsədi Azərbaycanın beynəlxalq səviyyədə tanınmış suveren ərazisində Ermənistan tərəfindən enerji ehtiyatlarının 30 ilə yaxın bir dövr ərzində qeyri-qanuni istismarı və qəsb edilməsinə cavab olaraq haqq ədaləti və Ermənistanın təzminat ödəməsini təmin etməkdir. Ayşən Cümşüdova, Sədaqət Süleyman, AzTV Xəbər. Dərəçiçək mahalı Qərbi Azərbaycanın səfalı yerlərindən biridir. Azərbaycanlıların sıx məskunlaşdığı mahalın adı dəyişdirilib, sakinləri isə deportasiyalara məruz qalıb. Bir vaxt şəkillərdə, bugün xatirələrdə yaşayan Dərəçiçəyə qayıtmaqla bağlı gələcək reallıqdır. Biz Qərbi Azərbaycanın Dərəçiçəyə mahalı Təkəli kəndində yaşamışıq. Bizdə 4 parakənd var idi. Dərəçiçək mahalı Əlibəy dağının ətəyində güllü çiçəkli, mənzərəli dərədə yerləşdiyi üçün belə adlanırmış. Rayonun adı 1959-cu ildə dəyişdirilərək erməni mənşəli Razdanla əvəzlənib. O vaxt Dərəçiçəyin əksər kəndlərində, xüsusilə Tayçarıq, Qorçulu, Təkəli, Üləşikdə azərbaycanlılar sıx məskunlaşıb kənd təsərrüfatı ilə məşğul olurmuş. Buralar daha çox bulaqları, mineral suları, səfalı yerləri, istirahət zonası kimi məşhur imiş. Bizim bütün dağların, dərələrin hamısının adları Azərbaycan adları idi. Hətta demək erməni gedəndə deyirdi, mən gedirəm Qoşa bulağa, dərə yurda, nə bilim, dəlmə dərəsinə. Qəhrəmanın Bayram Zeynalov dədəbaba yurdundan deportasiya ediləndə cəmi 22 yaşı vardı. Onun qaçqın taleyini özündən əvvəlki nəsillər, atası, babası yaşayıb. Söhbət 1948-53-cü illərin deportasiyasından gedir. Qərbi Azərbaycanın Dərəçiçək mahalı Üləşi kəndində yaşamışıq. 49-cu ilə qədər. 49-cu ildə bizi oradan bir partiya deportasiya elədilər. Biz gəldik vaqonlarla, gəldik Saatlı rayonuna çıxdıq. Gəldi müəyyən qədər Saatlı rayonunda yaşayandan sonra 51-ci ildə təzdən Qərbi Azərbaycana qayıtdıq. Ulu aşıqların yurdu Üləşiyin əhalisi dağ havasına öyrəşmiş cəmaatın yarısı milin, muğanın isti, quraq havasına tap gətirmir. Əsasən də yaşlı əhali qırılır. Yerdə qalanlar 1951-ci ildə oğul uşaq yenidən vaqonlara doluşub geri qayıdır. Qayıdanları öz doğma kəndlərinə buraxmır. Ailələri bir yerə yığıb yeni savxoz, təkəliyi yaradırlar. Oranın cəmaatı isə 1988-ci ildə bu dəfə Bakıya deportasiya olunur. Şəhərlər fərqli, nəsillər başqa. Ancaq talelər oxşar, ağrılar eynidir. Gələndə bizim ailə hamımız bir yerdə gəldi, atam, anam. 6 ay çəkmədi, atam, anam burada rəhmətə getdi. Belə bir dözmədilər, da orada təzə ev tikmişdik, qoyduq, həmişə fikir edirdi ki, evimiz qaldı. Prezident İlham Əliyevin Qərbi Azərbaycanla bağlı açıqlamaları 35 ildir vətənindən uzaqda, vətənində qaçqın yaşayan Qərbi Azərbaycanlıların qayıtmaqla bağlı közərən ümidlərini alovlandırdı. Tez-tez ora bizimdir.
gedim böyle televizorda zaten bakıram, burada görsen yukarısından yol çekirler, gösterirler. Ben baktım, teze yol çekilir, Kəlbəcər daş kesen yolu. Oradan da bizim göçe görsənir, kətlər görsənir. Əvvəl-əvvəl ümid eləmirdik qayıtmağımıza. Amma bu məlum məsələlərdən sonra torpağımız işğaldan azad oldu və ondan sonra bizdə ümid artdı. Daha da çox inandıq ki, biz təzən öz elimizə, obamıza, yurdumuza qayıdacaq, Qərbi Azərbaycana gedəcək. Qərbi Azərbaycanlılar Dərəçiçək mahalını vətən hesab edir. Vətənə isə gec-tez qayıdacaq. O dərədə yenə güllər, çiçəklər açacaq. Üləşikdə ulaşıqlar değişəcək, təkəliyə tək-tək, bircə-bircə qayıdacaq. Oralardan gənc yaşında çıxan axsaqqallar burada doğulan balacalara vətəni şəkillərdən deyil, qarış-qarış gəzərək göstərəcək. Ayşəm Rüstəmova, Nübar Rızayeva, ASTV Xəbər. İran məktəblərində zəhərlənmə halları günbəgün artır. Hadisələrin səbəbkarı kimlərdir? Daha çox qızların zəhərlənməsi hansı məqamlara xüsusi diqqət çəkir? İşğaldan azad edilən ərazilərdən daha 384 hektar minalardan təmizlənib. Mina Təmizləmə Agentliyi bununla bağlı məlumat yayıb. Fevralın 20-sindən 25-inə dək 14 tank əleyhinə mina və 443 partlamamış hərbi sursat aşkar edilib. Qarabağda faydalı yataqların qanunsuz istismarının dayandırılması tələbi ilə dekabrın 12-sində Xankəndi-Laçın yolunda başlayan aksiya 78 gündür davam edir. Azərbaycanlıların Laçın-Xankəndi yolunda ekoloji terora son qoyulması tələbi ilə keçirdiyi etiraz aksiyaları dünyanın müxtəlif kütləvi informasiya vasitələrində müzakirə olunur. Bu dəfə məsələ haqda Newsmax telekanalı danışıb. Xankəndi-Laçın yolundakı azərbaycanlı etirazçılar Qarabağda Ermənistan silahlı qüvvələri tərəfindən basdırılan minalara, həmçinin ərazinin ekoloji çirklənməsi ilə bağlı məsələyə görə narahatdılar. Bu fikirləri Ağ Evin və Ami Magazin jurnalının baş müxbiri Jake Turks Newsmax telekanalına müsahibəsində bildirib. And in 44 days Azerbaijan managed to capture territory that had Son iki ayda Laçın yolunda etirazların keçirildiyinin şahidi oluruq ki, bu da narahatlıq yaradır. Azərbaycanın azad edilmiş ərazilərində müvəqqəti yerləşdirilən Rusiyalı sülhməramlara gəlincə, həm Bakı, həm də İrəvan onların ərazidə yerləşdirilməsindən bir qədər narahatdır. Jake Turks deyir ki, Rusiya Ermənistanla hərbi sahədə müttəfiqdir, amma 2020-ci ildə Azərbaycanla Ermənistan arasında hərbi savaş başlayanda Rusiya öz müttəfiqinə, yəni Ermənistana hərbi yardım göstərən tərəf kimi gözə dəyməyib. Azərbaycan isə 2020-ci ilin sentyabrından başlayaraq 44 gün ərzində 90-cı illərdən Birinci Qarabağ müharibəsindən ondan alınan əraziləri, yəni Qarabağı azad edib. Bundan sonra Rusiyalı sülhməramlılar bölgəyə sülhün dəstəklənməsi üçün yerləşdirilib. Jurnalist fikirlərinə davam edərək qeyd edir ki, indi məsələ ilə bağlı hər iki tərəfdə narahatlıq var. Məsələn, müharibə başa çatdıqdan sonra Rusiya sülhməramlılarının nəzarəti altında olan yol vasitəsilə qaçaqmalçılıq yolu ilə minalar gətirilib və həmin ərazilərə basdırılıb. Və mina partlayışları nəticəsində ikisi azərbaycanlı jurnalist olmaqla əli mülkü şəxs həyatını itirib. Jalimit Əlimov, Aydan Əliyeva, ASTV Xəbər. Bugün eyni zamanda daha bir qrup xarici media nümayəndəsi aksiyanın keçirildiyi yerdə olub. ABŞ, Birləşmiş Krallıq, Türkiyə, Kanada və İspaniyadan olan jurnalistlər ərazilərimizdə ekoloji terora son qoyulması tələbi ilə keçirilən aksiyanı yaxından izləyib, ekofəallarla söhbət ediblər. Azərbaycan milləti qoruyacaq şərbəti. Azərbaycan milləti qoruyacaq şərbəti. Tam tamına 78 gündür ki, Laçın-Xankəndi yolunun Şuşadan keçən hissəsində etiraz aksiyaları davam edir. Hazırda yolun Laçın istiqamətindəyik və yolun əks istiqamətində, yəni Xankəndi istiqamətində də eyni mənzərə hökm sürür. Azərbaycan Ekofəallar etirazın 78-ci gününü də yüksək əzmlə keçirib. Azərbaycan, ingilis və rus dillərində şüarlar səsləndirən aksiyacıların tələbləri dəyişməyib. Xankəndi-Laçın yolunda aksiyanın keçirildiyi ilk gündə olduğu kimi indi də sərbəst hərəkətə heç bir maniyyə yoxdur.
Humanitar məqsədlər üçün daiması olan yoldan bu gündə nəqliyyat vasitələrinin maneəsiz hərəkəti təmin olunub. Azərbaycan torpağının sərvətlərinin heç kəs Azərbaycandan icazəsiz istismar edə bilməz, Azərbaycandan xaricə apara bilməz. Yolumuz haqq yoludur. Biz cavanlarımıza tam dəstəyik. Azərbaycan həyatdır, sərvətin həyatdır. Azərbaycan milləti qoruyacaq sərvəti. Bu bizim şüarlarımızdan biridir. Bu şüarda dediyimiz kimi təbiət və milli sərvətlərimizi mühafizə etmək üçün burada. Hazırda olduğumuz məkan bizim üçün müqəddəs bir məkandır. Çünki biz burada haqlı mübarizəmizi aparırıq. Bu mübarizəmiz tələblərimizi yerinə yetirilənə qədər davam etdirəcəyik. Bugün həm də bir qrup xarici media əməkdaşı aksiyanın keçirildiyi ərazidə olub. Amerika Birləşmiş Ştatları, Birləşmiş Krallıq, Türkiyə, Kanada və İspaniyadan olan jurnalistlər ərazilərimizdə ekoloji terrora son qoyulması tələbi ilə keçirilən aksiyanı yaxından izləyib ekofəallarla söhbət ediblər. Təbiətlə bağlı narahatlığımız var. Gözəl ölkənin məhv edilməsinə görə hər kəs narahat olmalıdır. Düşünürəm ki, bu insanlar vətənlərinə görə etiraz etməkdə haqlıdırlar. Bu ərazilərdə nə baş verdiyini bilirik. Burada gördüklərim məndə müəyyən təəssüratlar yaradır. İndi vəziyyəti daha yaxşı başa düşürəm. Burada baş verənlərlə bağlı çoxlu saxta məlumatlar yayılıb. Lakin biz burada yalnız insanların təbiətlə bağlı etiraz etdiyini gördük. Beləliklə, bizdə müəyyən təəssürat yarandı. İnsanların təbiət üçün etirazı çox qürur vericidir. Yolun humanitar məqsədlər üçün açıq olduğunu isə özüm gördüm. Azərbaycan vaiddir, sərbəstlər vaiddir. Ərazilərimizdə qanunsuz istismara və ekoloji cinayətlərə qarşı ekofəalların təşkil etdikləri aksiya ötən ilin dekabrın 12-sində başlayıb. Fəallar tələbləri yerinə yetirilənədək aksiyanı davam etdirməyə əzmindədirlər. Elnur Tofiq, Elnur İsfəndiyarov, Rüstəm Mikayəlzadə, ATV Xəbər. Hörmətli tamaşaçılar, indi biz Şuşaya bağlanırıq. Əməkdaşımız Elnur Tofiqdən son məlumatları öyrənəcəyik. Elnur, axşamınız xeyir. Buyurun Elnur, eşidirik sizi. Salam Ümtaz, axşamınız xeyirli olsun. Sizi tamaşaçılarımızı salamlayırıq. Artıq 78-ci gündə başa çatmaq üzrədir ki, amma Laçınxan kəndi yolunun Şuşadan keç hissəsindəki etiraz aksiyaları hələ də davam edir. Aksiyalar davam edirsə, demək tələblər hələ də yerinə yetirilməmiş qalır. Tam 78 gündür ki, yolun Şuşadan keçən hissəsində ekofəallar bu şüarları səsləndirərək tələbləri irəli sürürlər və ərazilərimizdəki ekoloji terrora qarşı çıxaraq məhz müvafiq qurumların monitoring qrupunun həmin əraziyə səfərinin təmin edilməsini tələb edirlər. Təəssüflər olsun ki, tələblər hələ də ödənməmiş qalır, amma aksiya iştirakçıları yüksək əhval-ruhiyyə ilə öz etirazlarını bildirirlər və tələbləri irəli sürürlər və bildirirlər ki, tələblər yerinə yetirilənə qədər burada dayanacaqlar. Ümumiyyətlə, aksiya dinç xarakter daşıyır. Bu gün də ümumilikdə 70-ə yaxın avtomobilin buradan hərəkəti təmin edildi və avtomobillərin çox hissəsi əsasən Xankəndindən Laçın istiqamətinə humanitar yükləri daşıyan avtomobillər oldu və avtomobillərin hamısı ərazilər müvəqqəti dayanan Rusiya sülhməramlı kontingentinə məxsus təminat təşkilat avtomobilləri idi və bildirim ki, aksiyalar başlayan gündən bu günə qədər ümumilikdə 3000-ə yaxın avtomobilin buradan keçidi təmin olunub. Bu bir daha sübut edir ki, aksiya dinç xarakter daşıyır. Günün əsas xəbərlərindən biri də bu gün daha bir xarici media qrupunun əraziyə səfərinin təşkil edilməsi oldu və Amerika, Kanada, Birləşmiş Krallıq, İspaniya və Türkiyədən olan ümumilikdə 9 jurnalist media işçisi ərazidə oldular və burada aksiya iştirakçıları ilə həm söhbət oldular, çəkilişlər apardılar və hətta onlar burada olarkən buradan avtomobillərin hərəkəti də reallaşdı və onu da lentə aldılar. Biz də onlarla həm söhbət olduq, onların fikirlərini öyrənmiş olduq. Aksiya isə davam edir. Artıq 78 gündür məhz Laçınxan kəndi yolu təyinatı üzrə istifadə olunur və qanunsuz yüklərin daşınması artıq buradan dayandırılıb. Elə aksiya iştirakçılarının sayəsində. Məhz iştirakçılar çox iddialıdır.
iddialıdırlar. Geride kalan günlerde çok ağır hava şəraiti keçdi, qarla, şaxtada, demək olar ki, soyuqda, məhz açıq hava altında bu tələblərini irəli sürdülər və bildirirlər ki, tələblər mütləq şəkildə yerinə yetirilməlidir. Və biz də Azərbaycan televiziyasının çəkiliş komandası olaraq elə aksiyanın başladığı gündən buradayı hadisələrin inkişafı ilə bağlı sizi, tamaşaçılarımızı məlumatlandırmağa çalışırıq. Mümtaz, günün xronologiyası bunlardan ibarət idi. Bizdən hələlik bu qədər. Sözü yenidən sizə veririk. Elnur, təşəkkür edirik ətraflı məlumat üçün. Hörmətli tamaşaçılar, xatırladaq ki, Şuşadan xəbər verən əməkdaşımız Elnur Tofiq idi. İndi isə Cəbrayıldan xəbər verəcəyik. Azərbaycanın enerji infrastrukturunun yenilənməsi, ixrac imkanlarının artırılması istiqamətində görülən işlərdən biri də Cəbrayılda inşa edilən enerji qovşağıdır. Bəs layihə üzrə işlər hansı mərhələdədir? Əməkdaşımız Sabir Cabbarovun reportajı məhz bu barədədir. Qarabağ və Şərqi Zəngəzurun böyük 330 kilovatluq stansiyası və həcminə görə enerji qovşağı kimi də deyəcəyimiz bir layihə artıq tamamlanmaq üzrədir. Və bu layihənin artıq 80% işləri görülüb. 330 kilovatluq Cəbrayıl qovşaq yarımstansiyası. Azərbaycan, Türkiyə, Avropa ölkələr arası enerji layihəsi üzrə işlər yekunlaşmaq üzrədir. Cəmi 9 aya görülən işlərin miqyası olduqca böyükdür. Cəbrayıl enerji qovşağından paralel olaraq Qubadlı yarım stansiyasına yeni 110 kilovatlıq ötürmə xətti çəkilir. Təbii ki, bu da Qarabağın dairəvi elektrik təhsilat sxemində xüsusi önəm daşıyır və eyni zamanda mənbənin sayının artırılmasında xüsusi rol oynayır. Yarımstansiyada böyük həcmdə torpaq tikinti quraşdırma işləri olmaqla yeraltı kommunikasiyalar üçün kanallar inşa edilib. 330 və 110 kilovatluq açıq paylayıcı qurğular, rəqəmsal idarə etmə mərkəzi tikilib. İşlərin may ayına qədər başa çatdırılması planlaşdırılır. Cəbrayılda qurulan bu sistemlər Qarabağın həm alternativ enerji mənbələrinin, su elektrik stansiyaları və ümumiyyətlə enerji mənbələrini bir yerə toplayaraq enerji gücünü artıracaq və bu da Azərbaycanın ixrac potensialını daha da artırmış olacaq. Paralel olaraq Ağcabədi yarımstansiyasından Cəbrayıla 132 kilometr məsafədə iki dövrəli olmaqla 330 kilovatluq ötürmə xəttinin çəkilməsi işlərinin də böyük hissəsi icra olunub. Həmçinin Cəbrayıl enerji qovşağını qidalandıracaq əsas yarımstansiyalardan biri 330 kilovatluq Ağcabədi yarımstansiyasının tamamilə yenidən qurulmasına başlanılıb və burada da işlər yekunlaşmaq üzrədir. 110 kilovolt açıq paylayıcı quruluş tam şəkildə deməli bitmişdir. 330 kilovolt açıq paylayıcı quruluşda işlər davam etdirilir. Eyni zamanda yeraltı kommunikasiya xətləri bir 80% yerinə yetirilmişdir. İcra olunan layihə həm də Cəbrayıl, Naxçıvan, Ağrı yarımstansiyaları, oradan isə Türkiyə vasitəsi ilə Avropa enerji bazarlarına çıxış əldə etmək, ixrac imkanlarını artırmaq, uzun illərdən sonra Naxçıvan Muxtar Respublikasını Azərbaycanın ümumi enerji sisteminə qoşmaq baxımından da müstəsna əhəmiyyətə malikdir. Samir Cabbarov, Allahverdi Məmmədov, Sədaqət Süleyman, ASTV Xəbər. Türkiyədə növbəti zəlzələ baş verib. Malatya vilayətinin Yeşilyurt rayonunda 5.6 bal gücündə yeraltı təkan qeydə alınıb. Təbii fəlakət nəticəsində bir nəfər həlak olub, 100-dən çox adam xəsarət alıb. Zəlzələdən sonra dağıntılar altından 32 nəfər xilas edilib, 110 nəfər xəsarət alıb. Hazırda iki binada axtarış xilas etmə işləri davam etdirilir. Məlumata görə, yeraltı təkan 29 binanı dağıdır. Qəzalı vəziyyətdə olan evlərindən əşyaları çıxarmaq istəyən ata və qızı dağıntılar altından xilas edilib. Yeri gəlmişkən Türkiyə Prezidenti Rəcəb Tayyip Ərdoğan Adıyamanda zəlzələdən zərər çəkmiş ərazilərə səfər edib. Dövlət başçısı Gölbaşı rayonunda sakinlərlə görüşüb. Şəhərimizdə 1500-ün üzərində Türkiyə Prezidenti deyib ki, zəlzələdən zərər çəkənlər üçün kirayə yardımları 2000 lirədən 3000 liraya qaldırılıb. Ayrıca heç bir ayrım yapmaqsızın hər kəsə 15 bin lira taşınma yardımında bulunuyoruz. Depremde vefat eden vatandaşlarımızın yakınlarına da acil ihtiyaçları için 100 bin lira veriyoruz.
felaketten etkilenen vatandaşlarımıza 10'ar bin lira ödeme yapıyoruz. Ülke genelinde ödeme yapılan kişi sayısı 1 milyona yaklaştı. Qeyd edək ki, Türkiye'de fevralın 6-sında baş veren güclü zəlzələdən sonra aftershockların sayı 10 mini ötüb. Türkiye'de zəlzələdən zərər çəkmiş insanlara yardımlar davam edir. Prosesdə qardaş ölkənin yardım fondlarının üzərinə böyük iş düşür. Bu ictimai təşkilatlar axtarış xilas etmiş işlərinə dəstək verməklə yanaşı, fəlakət bölgələrində qurulan səyyar, mətbəx və digər yaşa vasitələri ilə xidmət göstərir. Bu barədə isə xüsusi müxbirimiz Nemət Əkbərli danışacaq. Türkiyədəki dəhşətli zəlzələnin dağıdıcı təsirlərinin aradan qaldırılması və yardıma ehtiyacı olan vətəndaşlara xidmətlərin göstərilməsində 100-ə yaxın ölkənin xilas edicilərinə yanaşı, Türkiyədə fəaliyyət göstərən qeyri-hökumət təşkilatları və müxtəlif yardım fondlarının da əvəzsiz rolu var. Bunlardan biri İnsani Yardım Cəmiyyətidir. Fond 3359 nəfərli heyəti ilə ilk gündən zəlzələdən zərər çəkmiş vilayətlərdədir və onların axtarış xilas etmə qrupları yüzlərlə insanı dağıntılar altından xilas edib. Bundan başqa, cəmiyyətin 1728 nəfərdən ibarət təcili yardım paylama qrupu fəlakət bölgəsinə qida, sığınacaq və geyim kimi bir çox zəruri ehtiyacı çatdırır. Depremi duyar duymaz bütün arama kurtarma ekiplerimizi hazır vaziyette acil koduyla hareket etmesini istedik bölgelere. Ve 2 saat içerisinde birçok noktada arama kurtarma ekiplerimiz yakın illerdeki hasar gören çöken binalara ulaşarak afet koordinasyonunda çalışmalara başlatıldı. TÜRGEV, Türkiye Gənclik ve Təhsilə Xidmət Vəqfi de Səysəmir vilayetindeki bütün diğer faaliyetlerini dayandırarak zelzele bölgelerine yardım çatdırmaqla məşğuldu. Vəqfin yataxana binalarının hamısı zəlzələdən zərər çəkən insanların ixtiyarına verilib. Hazırda vəqfin binasında isə geyimlər hazırlanır. Yüzyılın en büyük felaketlerinden biriyle karşı karşıyayız ve bugün artık ilgilenmemiz gereken en önemli şey kendisi ve toplum faaliyetlerimizin dışında bölge insanını, bölgede yaşayan kardeşlerimizi bu büyük afetin etkilerinden mümkün olduğunca koruyabilmek ve onların bir parça da olsa rehabilitasyonuna katkı verebilmek. Fatma Nur Altun dəhşətli zəlzələdən sonra bütün Azərbaycanı əhatə edən yardım kampaniyasından da danışdı. Destek çağrımıza ilk karşılık verenler de Azerbaycanlı kardeşlerimizdi. Allah onlardan razı olsun. Ve çok tabii gözlerimizi yaşartan tablolar oldu. Zelzelenin ilk günlerinden yardımlarına devam ettiren xeyriye fondlarından biri de Sadakat Aşı Cəmiyyətidir. Biz Sadakat Aşı Derneği olarak depremin ilk saatlerinde ekiplerimizle organize olduk. Arama kurtarma ve insani yardım malzemelerini dağıtmak üzere ekiplerimizi oluşturduk ve bölgeye gönderdik. İlk gün 5 araç ve 30 civarında ekibimizle bölgeye intikal ettik. Türkiye Diyanet İşleri Başkanlığı ve Diyanet Vekfi de proseste faal iştirak edir. Depremin ilk saatlerinden itibaren cenazeler çıkmaya başladı. Diyanet İşleri Başkanlığı'na bağlı din görevlileri, bay ve bayan olmak üzere bu cenazelerin defin işlemlerini, teçhiz ve tekfin işlemlerini yapmaya başladı. Tabii bununla alakalı başkanlığımızdan 20 bin din görevlisi bu 10 ilimize görevlendirildi. Bütün dünyadan edilen humanitar yardımlarla yanaşı, Türkiye'de faaliyet gösteren belə yardım ve geri hükümet təşkilatlarının sayesinde zelzeleden zərər çekenlerin imdadına yetilir. Nemət Əkbərli, İlkin Cəlilzadə, Azərbaycan Televiziyasının Türkiyə Bürosu, İstanbul, Ankara. İsveç və Finlandiyanın NATO-ya üzvlüyü məsələsi aktual olaraq qalır. Türkiyə Xarici İşlər Naziri Mevlüt Çavuşoğlu məsələ ilə bağlı növbəti dəfə açıqlama verib.
İsveç, Türkiye ile imzalanmış memorandum çerçevesinde terörle mübarizə sayesinde qətiyyətli adımlar atmayıb. Bu sözleri Türkiye'nin Xarici İşlər Naziri Mevlüt Çavuşoğlu İsveç ve Finlandiya'nın NATO'ya üzvlük müraciəti ile bağlı meseleye münasibet bildirirken deyib. Diplomat qeyd edib ki, İsveç öhdəliklerini yerine yetirmese, Türkiye'nin bu ülkenin müraciətinə razılıq verməsi mümkün deyil. Xarici İşlər Nazirinin sözlerine göre, İsveç hükümeti terörçü teşkilatların maliyyeleştirilmesinin karşısını almak için konstitusiya ve qanunvericiliyə bir sıra düzelişler etsə de, bu teşkilatlar İsveç'də öz fəaliyyətini devam etdirir. Türkiye Xarici İşlər Naziri Finlandiyanın üzvlük məsələsinə İsveç'in müraciətindən ayrılıqda baxılmasının mümkünlüyünə bir daha dikkat çəkib. İsveç'lə Finlandiyanın üyelik sürecini ayırabiliriz. Yani Finlandiyanın üyeliğine daha İsveç'e göre olumlu baktığımızı bizzat Sayın Cumhurbaşkanımız söylemişlerdir. Sonuçta sorunlu olanla, az sorunlu olanı da ayırıyoruz, objektif değerlendiriyoruz. Mövlüt Çavuşoğlu NATO'ya üzvlük prosesiyle bağlı İsveç, Finlandiya ve Türkiye nümayenlerinin 3. görüşünün Mart'ın 9'unda Brüssel'de geçirileceğini açıklıyor. Fərdə Abbasova, Rauf Məmmədov, AzTV Xəbər. İran məktəblərində zəhərlənmə halları günbəgün çoxalır. Kütləviləşən zəhərlənmə hallarının səbəbkarları və baş vermə səbəbi də aydınlaşır. Tehranın şimali Cənnətabad qəsəbəsindəki Məbəs Liseyinin şagirdləri zəhərlənib. İran mətbuatının yazdığına görə bu yeganə hal deyil. Belə ki, ölkənin Xacə Nəsir Universiteti tələbələri arasından da keyfiyyətsiz qida üzündən kütləvi zəhərlənmə halları qeydə alınıb. Bu səbəbdən universitet tələbələri etiraz aksiyası keçiriblər. İranın Borucertdə liseyində də zəhərlənmə hadisəsi qeydə alınıb. Övladları zəhərlənən ailələr etiraz aksiyası keçirib. Zəhərlənənlərin arasında qızların çoxluq təşkil etməsi xüsusi diqqət çəkir. Daha doğrusu, zəhərlənmə halları qeydə alınan təhsil müəssisələrindən bir neçəsi qızlar liseyidir. İran mediasının yazdığına görə, hadisələrin baş vermə səbəbi son illər ölkədə qız övladların ailələri tərəfindən təhsilə yönəldilməsi hallarının çoxalmasıdır. Molla rejimi ailələri qorxudaraq, qızların təhsildən uzaqlaşdırılmasına nail olmaq, prosesin qarşısını almaq niyyətindədir. Qum Seminariyasının Tədqiqatçılar və Məlimlər Məclisinin üzvü Fazil Meyəbdi baş verənlərlə bağlı açıqlamasında deyir ki, zəhərlənmə hadisələri Hezari Gəra adlı dini qruplaşma tərəfindən törədilir. Qruplaşma Qum və İsfahan əyalətlərində də belə hadisələr törətməyə hazırlaşır. Stat, qrup hesab edir ki, qızlar oxumamalı və ya ibtidai məktəbin 3-cü sinifinə qədər oxumalıdır. Bu cərəyan dini və antimodern baxışları ilə seçilir və öz prinsiplərinə uyğun olaraq qorxu mexanizmlərinin tətbiqi üzrə ixtisaslaşıblar. Statın sonu. Qeyd edək ki, bir neçə gündə İranda ümumilikdə 44 şagird və tələbə oxuduğu təhsil müəssisəsində zəhərlənib. Onlardan bir neçəsinin vəziyyəti ağırdır. Zəhərlənənlərin əksəriyyəti qızlardır. Səkinə Bababəyova, AzTV Xəbər. Hörmətli tamaşaçılar, Rusiya-Ukrayna müharibəsi davam edir. Son sutkada Ukrayna ərazisi növbəti dəfə dron hücumuna məruz qalıb. İndi biz Kiyevə bağlanırıq. Bağlantıda xüsusi müxbirimiz Samal Alışarı. Damal, axşamınız xeyir. Bu hücumdan şəhərlər necə müdafiə olunub, amal və cəbhədə vəziyyət nə yerdədir? Salam Mümtaz. Həftə gərgin başladı. Bəli, Rusiya səhərin erkən saatlarından Ukrayna şəhərlərinə pilotsuz uçuş aparatları ilə hücumlar etdi. 19 ədəd uçuş aparatı aşkarlandı. Onların 16-sı zərərsizləşdirildi. Bir tək Xmelnitski vilayətində partlayış və dağıntılar meydana gəldi. Qeyd edim ki, Xmelnitski cəbhə xətti deyil və Ukraynanın 4 böyük atom elektrik stansiyasından biri məhz orada yerləşir. Kiyevdə hava hücumu vardı. 9 ədəd İran istehsalı olan kamikadze uçuş aparatları ilə paytaxta hücumlar düzənləndi. Bu kamikadzelərin 9-u da havada vuruldu. Ukrayna Hava Qüvvələri Komandanlığı NATO standartı müdafiə sistemlərinin tətbiqini və effektivliyini yüksək qiymətləndirir.
9'da 9 bir nəticə göstərib Kiyevin müdafiəsi. Aktiv döyüş əməliyyatları isə Rusiya ilə sərhədi təşkil edən rayonların ərazisində davam edir. Rusiya qoşunlarının Donetsk vilayətində qismən irəliləyişləri var, amma əsas istədikləri yollara və bölgələrə çıxa bilmirlər. Donetskin liman, Kramatorsk və Slavyansk kimi strateji şəhərləri Ukrayna ordusunun nəzarəti altındadır. Bu arada Baxmut və Uqlidar ətrafında da durum olduqca kritikdir. Hər iki rayonun müdafiəsinin uğrunda döyüşlər davam edir. Bütün bu gərginliyin içərisində rəsmi Kiyevin bir də diplomatik siyasi müstəvidə mübarizəsi var. Kremlin rəsmisi Medvedevin İzvestiya qəzetində məqaləsi dərc olundu. Medvedev bu yazıda bütün bəşəriyyəti ölümlə təhdid edir. Buna prezident Ukrayna prezidentinin sözçüsü Mikhail Podolyak ironik üslubda reaksiya verdi. Podolyak dedi, heç kəs Rusiyaya hücum etmir, amma siz başqa dövlətlərin ərazisinə hərbi müdaxilə edirsiniz. İşğal aparırsınız, insanlara atəş açırsınız, faciələrə səbəb olursunuz, bunlara görə təcrid edilirsiniz, dövlətiniz nüfuzunu itirir, mədəni dünyadan geri qalırsınız, qoşunlarınız başqa ölkələrin ərazisində qırılır, hərbi texnikanız məhv edilir və bütün bunlarda sizin təbii ki, heç bir günahınız yoxdur, dedi Podolyak. Kiyevdən bu qədər, Mümtaz, söz yenidən mərkəzdədir, buyurun. Amal, təşəkkür edirik ətraflı məlumat üçün, hörmətli tamaşaçılar. Xatırladaq ki, Rusiya-Ukrayna müharibəsindəki gərginlikdən xüsusi müxbirimiz Amal Alışarlı idi xəbər verən. Biz isə indi ABŞ və Çin arasındakı gərginlikdən danışacağıq. Bəli, gərginlik artır. Rəsmi Pekin ölkə şirkətlərinə qarşı tətbiq olunan sanksiyalarla bağlı Birləşmiş Ştatlara xəbərdarlıq edib. Amerika Birləşmiş Ştatlarının Rusiya ilə əməkdaşlığa görə Çin şirkətlərinə qarşı tətbiq etdiyi sanksiyaları cavabsız qalmayacaq. Bu açıqlama ilə Çin Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Mao Nin çıxış edib. Onun sözlərinə görə Vaşinqton Çinin maraqlarını ciddi şəkildə pozur və artıq bu məsələ ilə bağlı Amerika tərəfinə ciddi təqdimat verilib. Mao Nin əlavə edib ki, Birləşmiş Ştatların yeni təzyiq tədbirləri BMT Təhlükəsizlik Şurası tərəfindən təsdiqlənmədiyi üçün zərrə qədər də hüquqi əsası yoxdur. Biz bu cür hərəkətlərdən son dərəcə narazıyıq və buna qəti etirazımızı bildiririk. Çin öz şirkətlərinin qanuni hüquqlarını qorumaq üçün lazımi tədbirləri görməyə davam edəcək. Mao Nin xatırladıb ki, Pekin Ukrayna münaqişəsinin siyasi yolla nizamlanmasının tərəfdarıdır. Amerika Birləşmiş Ştatları isə əksinə Kiyevə böyük hərbi yardım göstərməklə gərginliyin artmasına şərait yaradır. Qeyd edək ki, Amerika Birləşmiş Ştatları Ticarət Nazirliyi Ukraynadakı münaqişənin birinci il dönümündə Çinin bəzi şirkətlərinə Rusiya ordusuna dəstək verdiyi iddiası ilə qara siyahıya salıb. Dilnəvaz Məmmədova, Könül Məmmədova, ATV xəbər. Vətəndaş dəniz kənarı sahəni daş hasarla bağlayaraq dənizə girişin qarşısını kəsdi. Xəbərdarlıq olunmuşdu, ancaq məhəl qoyulmamışdı. Faktla bağlı hansı addım atıldı? Hazırda isə vəziyyət dəyişir. Zəbt olunmuş ərazilər dağıdılır, dəniz kənarı ərazi yalnız vətəndaşların üzünə açılır. Növbəti süjetimiz müəllimlərin diqqətini daha çox cəlb edəcək, çünki Elm və Təhsil Naziri Emin Əmirullayev mətbuat konferansı keçirərək bir çox məsələlərə aydınlıq gətirib. Sertifikasiya, müəllimlərin maaşı, təqaüdlər, təmirsiz və qəzalı məktəblər və digər məsələlər. Ətraflı izləyək. Fevralın 1-nə itibarən dövlət ümumi təhsil müəssisələrində çalışan 25%-dən çox müəllim 1000 manat və daha yuxarı əmək haqqı alacaq. Nazirin sözlərinə görə son 10 ildə müəllimlərin orta aylıq əmək haqqı məbləği təxminən 3 dəfə artıb. Nazir bildirib ki, cari ildə 35 minədək müəllimin sertifikatlaşdırmaya cəlb olunması planlaşdırılır. Sertifikasiyadan bütün müəllimlər keçdikdən sonra orta əmək haqqı 790 manatdan 910 manata qədər artacaq. Yenidən bu o haldadır ki, əgər hər hansı bir əmək haqqı artımı olmazsa, amma hər il biz əmək haqqı artımı görürük deyəndə bu rəqəmlər daha böyük olmasını proqnozlaşdırır və çox böyük ehtimal ki, bir neçə, yəqin ki, 2 ildən sonra biz 2-3 ildən sonra müəllimlərin orta əmək haqqısının 1000 manatdan yuxarı olmasını proqnozlaşdıra bilərik.
Nazir onu da qeyd edib ki, sertifikasiya imtihanında müəllimlərə əlavə 30 dəqiqə vaxt veriləcək. Nazir tələbələrin təqaüdlərinin azalması ilə bağlı iddialara cavab verib. Bildirib ki, bu əvvəlkilərlə müqayisədə universitetlər üçün nəzərdə tutulan dövlət sifarişli yerlərin sayının artması ilə əlaqədardır. Hədəfimiz odur ki, tələbə qəbul olanda dövlət sifarişi ilə qəbul olursa, o təqaüdlə oxumağa başlayır. Sonra isə artıq universitet arası, tələbələr arası rəqabət başlayır ki, məsələn də kimin qiyməti daha yuxarıdır ona veririk. Amma say dəyişmir, mən onu izah eləmək istəyirəm ki, yəni bizim məsələn hal-hazırda 220 min tələbəmiz varsa, onun 110 mini təqaüd alır. Və bu heç vaxt, bu həmişə 50%-dir. Yəni biz gedib bütün təqaüd olanları saysaq, sadəcə olaraq təqaüdlər adamlar arasında dəyişə bilir. Elm və Təhsil Naziri ölkədə qəzalı məktəblərin sayına dair statistikanı da açıqlayıb. 800-dən biraz çox məktəbimiz qəzalıdır. Biz 800-dən artıq məktəbi eyni gündə və eyni ildə təmir etmək mümkün deyil. Bunu başa düşürsün. Yəni, fiziki bu mümkün deyil. Ona görə bu mərhələli şəkildə aparılır. Həqiqət budur ki, Azərbaycandakı 4 məktəbdən 3-ü təmirlidir, yaxşıdır və işləyir. Və bizim tariximizdə ən yüksək rəqəmdir. Nazir Türkiyədə zəlzələ bölgəsində təhsil alan Azərbaycanlı tələbələrin hansı əsaslarla ölkəmizin ali təhsil müəssisələrinə köçürülə biləcəyinə də aydınlıq gətirib. O deyib ki, əgər tələbənin orta aylıq göstəricisi SAT balı yüksəldirsə, onun köçürülməsi təmin oluna bilər. Atestatla Türkiyə universitetlərinə qəbul olanlarsa bu imkandan yararlana bilməyəcəklər. David Nuraşvili, Elvin Qəhrəmanov, Rustam Həsənov, AzTV xəbər. Bakının Qaradağ rayonunda dəniz kənarı mühafizə zonasında qanunsuz tikintinin qarşısı alınıb, daş hasarlar sökülüb, vətəndaşların dənizə sərbəst girişi bərpa edilib. Qaradağ rayon sahil qəsəbəsi dəniz kənarı ərazi. Ümumiyyətlə, bu cür mənzərələrə Bakı ətrafı qəsəbələrdəki sahil boyu ərazilərdə tez-tez rast gəlmək olar. Hazırda isə vəziyyət dəyişir. Zəbt olunmuş ərazilər dağıdılır, dəniz kənarı ərazi yalnız vətəndaşların üzünə açılır. Bakının Qaradağ rayonunun sahil qəsəbəsində dəniz kənarı mühafizə zonasında dəniz kənarı sahənin qanunsuz olaraq daş hasarla bağlanması və dənizə girişin qarşısının kəsilməsi faktı müəyyənləşib. Bu mühafizə zonası 100 metrə kimi nəzərdə tutulmuşdur. Bu ona görə də məsafə bunu ödəmədiyi üçün əlavə torpaq zəbt olunduğu üçün burada hal-hazırda demək olar ki, hal-hazırda olan yaşayış məhsulundan 12 sot torpaq sahəsi var. Faktiki olaraq aşkarlanıb bu 45 sota kimi cəlb qalxmışdır. Ona görə də həqiqətən də aparılan yoxlamalar isə aydın olmuşdur ki, əlavə torpaq sahələri zəbt olunaraq dəniz kənarına yaxınlaşmışdır. Xəbərdarlıq olunmuşdur, ancaq məhəl qoyulmamışdır. Müvafiq tədbirlər nəticəsində qanunsuz tikili sökülərək vətəndaşların dənizə sərbəst giriş imkanı bərpa edildi. Elmir Məmmədov, Elşad Heydərov, Rauf Məmmədov, AzTV Xəbər. Narko şəbəkələrə qarşı əməliyyatlar davam edir. Bu istiqamətdə həyata keçirilən tədbirlər nəticəsində son 20 gündə 38 nəfər saxlanılıb, 174 kiloqram narkotik vasitə qanunsuz dövriyyədən çıxarılıb. Ölkə ərazisində narkotik vasitələrin qanunsuz dövriyyəsini təşkil edənlərə qarşı mübarizə tədbirləri davam etdirilir. Polis əməkdaşlarının həyata keçirdikləri son əməliyyatların hədəfi müxtəlif şərti adlar altında İrandan qaçaqmalçılıq yolu ilə ölkəmizə külli miqdarda narkotik vasitələr göndərən şəxslər olub. Daxili İşlər Nazirliyi Baş Narkotiklərinə Mübarizə İdarəsinin əməkdaşları son 20 gündə paytaxt və bölgələrdə 3 mütəşəkkil dəstəni zərərsizləşdirib, ümumilikdə 38 nəfər saxlanılıb. Onların üzərlərində və evlərində aşkarlanan 174 kiloqram müxtəlif xassəli narkotik vasitə, psixotrop maddə, elektron tərəzlər və 6000 həb dövriyyədən çıxarılıb. Saxlanılan şəxslərdən Malik Ağayev, Kənan Cəfərov, Alşan Qədirov, Ramil Kərimov və Samir Mahmudov ölkə ərazisində narkotiklərin əsas tədarükçülərindən olublar. Əldə olunan faktlarla bağlı cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işləri başlanılıb. Saxlanılanlar barəsində həbs qəti imkan tədbiri seçilib. Bu şəxslərin daxil olduqları narko şəbəkənin ölkə daxilində və xaricindəki digər üzvlərinin zərərsizləşdirilməsi üçün əməliyyat tədbirləri davam etdirilir. Sabir Dilalov, AzTV Xəbər.
İşsizlere dəstək məqsədilə özünü məşğulluq proqramının fəaliyyət sahələri genişləndirilir. Belə ki, səyyar kofe evləri layihəsi üzrə daha bir qrup gəncə aktivlər təqdim olunub. Məqsəd bu sahədə çalışmaq istəyən gənclərin kiçik biznesə çıxışına dəstək verməkdir. Barista olmaq 29 yaşlı Elnur Babayevin uşaqlıq arzusudur. Bugünə dək ingilis və alman dilləri üzrə müəllim, turist bələdçisi kimi çalışsa da hədəfindən, istəyindən yayınmayıb. Məqsəd ölkəmizdə kofe mədəniyyətini inkişaf etdirməkdir. Bugün gənc baristaya səyyar kofe avadanlıqları təqdim olundu. Turizmdə işləyə-işləyə baxdım, gördüm ki, hə, bəs bizdə həm də kofenin, kofe mədəniyyətinin formalaşması artıq gedir və həm də sürətlənib. Bu layihə həm də mənə çox kömək elədi ki, burada öz bilik və bacarıqlarımı inkişaf etdirim və ürəyimdə olan arzumu həyata keçirim və öz kofe sevənlərə xidmət göstərim. Vətən müharibəsi iştirakçısı Savalan Cavadov da bugün aktivlərlə təmin olundu. Füzuli, Cəbrayıl, Xocavənd, Şuşa ətrafı uğrunda döyüşlərin iştirakçısıdır. Baristalıqla artıq 8 ildir məşğuldur. Müharibədən əvvəl müxtəlif restoranlarda çalışıb, baristalıq üzrə təlimçi kimi fəaliyyət göstərib. Bugündən Parlament prospektində ona təqdim olunan səyyar kofe evində xidmət göstərəcək. Gördüm ki, kofe sahəsində tələbat var və dövlət məşğulluq xidmətinə müraciət elədim işsiz kimi. Müraciət eləyəndən sonra 4 ay müddətində mənə geri dönüş elədilər. Bizə gördüyünüz bu avadanlıqlarda az öncə biz sizdən qaba bu avadanlıqların hamısından tanış olmuşdu. Bu dəyirmandır, grinderdir, kofe üydəndir, bu kofe maşındır, bu gördüyümüz qoşqudur, mobil qoşqudur, bunda xidmət göstərəcək. Ümumilikdə bugün ərzində 35 yaşadakı 20 nəfərə səyyar kofe xidməti göstərmək üçün lazım avadanlıqlar təqdim olundu. Həmin şəxslər əvvəlcədən müəyyən biznes və peşə təlimlərinə cəlb olunublar. Gənclərin səyyar kofe satışı üzrə fəaliyyəti üçün ərazilərin müəyyənləşməsi və xüsusi icazələrin alınması təmin edilib. İşsiz olan insan sahibkara çevrilənən sonra həm vöyünə açılacaq, həm də gələcəkdə də vergi ödəyicəsinə çevriləcək. Bu konkret olaraq dövlət özəl tərəfdaşlığı layihəsidir. Bu minvalla ötən il 16 mindən çox şəxs üçün kənd təsərrüfatı, istehsal və xidmət sahələri üzrə kişi təsərrüfatlar yaradılıb. 2016-cı ildən başlayaraq Cənab Prezidentin müvafiq tapışırığı ilə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən geniş şəkildə özünü məşğulluq proqramı icra edilir və bu dövr ərzində biz 60 mindən artıq şəxsə, işsiz və az təminatlı şəxsə bu və ya digər şəkildə ümumilikdə 50-yə yaxın zərf üzrə biz kiçik və mikro bizneslərin yaradılması üçün müvafiq zərflərin təqdim edilməsini həyata keçirdə bilmişik. Özünə məşğulluq proqramı çərçivəsində işsiz vətəndaşlara aktivlərin təmin olunması davam edəcək. Səkinə Bababəyova, Kəmran Sodiyev, ASTV Xəbər. Tikintidə qaz betonun tətbiqi çoxmərtəbəli binaların təhlükəsiz, etibarlı olmasını təmin edəcək müasir texnologiyadır. Qobusa markası bu texnologiyanı təqdim edir. Türkiyədə baş verən zəlzələ tikintidə istifadə edilən məhsulların keyfiyyətli olması məsələsini yenidən gündəmə gətirdi. Bəs çox mərtəbəli binaların təbii fəlakətlər qarşısında dayanıqlı olması üçün tikintidə hansı normativlər tətbiq edilməlidir? Dünya təcrübəsi göstərir ki, inşaat sayəsində həm ekoloji, həm də təhlükəsizlik baxımından ən etibarlı vasitələrdən biri qaz betondur. AAC şirkəti Azərbaycanda bu texnologiyanın düzgün tətbiqini həyata keçirir. Avropadan bütün dünyaya yayılan bu texnologiyanı Cobblestone markası təqdim edir. Şirkət məhsulu istehsal etməklə yanaşı, tikinti sayəsində tətbiqini və ustalara lazım olan təlimlərin verilməsini də öz üzərinə götürür. Qaz beton binanın əsas konstruksiyasına düşən yükün həcmini azaldır. Bu da tikilinin ömrünü uzatmaqla daha etibarlı olmasına, təməl betona düşən gərginliyin azalmasına gətirib çıxarır. AAC müasir tikinti materialları zavodu 2011-ci ildən Cobblestone markası altında qazabeton istehsal etməkdədir. Beynəlxalq və yerli standartların tələblərinə əsasən məhsul istehsal edilir. Qardaş Türkiyədə baş verən
zəlzələlər tikinti materialların keyfiyyətinə və davamlılığını gündəmə gətirir. İnkişaf etmiş ölkələrdə qazabetan məhsulu zəlzələ davamlılığı baxımından inşaata daha çox istifadə olunan məhsuldur. Regionda müəssisəmiz bu məhsulun əsas istehsalçısıdır. Hazırda bu məhsula tələbat yerli inşaat şirkətləri tərəfindən xüsusilə artmaqdadır. Məhsulun istehsalı Alman texnologiyası əsasında aparılır. Mövsümü termal xüsusiyyətlərə malik olmaqla istilik və sərinlik izolyasiyası mövcuddur. Yanğına davamlıdır. Ekoloji təmizdir. Radiasiya daşımama xüsusiyyətinə malikdir. Enerjiyə qənaət edir. Səs izolyasiyası yüksəkdir. Hər bir məhsulun GOST 31360-2007 standart tələblərinə uyğun laboratoriya sınaqları mövcuddur. Bununla yanaşı tikinti vaxtına da qənaət edilir. Nəzərə alsaq ki, bu texnologiyanın düzgün tətbiqi Azərbaycanda inşaat sahəsində çox da əhəmiyyətli şəkildə yayılmayıb. AAC şirkəti təklif etdiyi məhsulun sahədə tətbiqini məsuliyyətlə öz üzərinə götürür. Hörmətli tamaşaçılar, qaynar xəttimizi də diqqətinizə çatdıraq 051-511-1956 nömrəsinə zəng edib. Qarşılaşdığınız hadisələr, mövzular, təklif iradlarınız barədə məlumat verə bilərsiniz. Eyni zamanda WhatsApp və Telegram hesabımız vasitəsilə də bizlə əlaqə yaratmaq mümkündür. Saat 21:15-də Dumanlı Nil sənədli filmi efirə gedəcək, nəzərdən qaçırmayın. Belə, ATV xəbərin əsas buraxılışını təqdim etdik. Bizi sosial şəbəkələrdən də izləmək mümkündür. Təki sağlıq olsun, yenidən görüşəcəyik.